İlham Əliyev islahat aparır. Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin baş qərargah rəisi Nəzməddin Sadıqovu işindən azad edir. Onun yerinə isə Kərim Vəliyev gətirib. Elə bil ki, bu birisi Rus ajanını dəyişib, o biri Rus ajanına. İkisi də Rusiyanın köləsidir. Heç bir islahatdan söhbət gedə bilməz. Rusiya Azərbaycan Müdafiə Nazirliyini monopoliya alıb. Bunu hamı bilsin. İlham Əliyev isə islahat nağıllarına heç kim inanmasın. Bu Kərim Vəliyev də Nəcməddin Sadıqovdan bir çömçə yuxarıdır. Yəni kimsə düşünər ki, görürsə qərargah rəisini işindən azad elədi, xeyr əzizlərim. Nəcməddin Sadıqov yığdığını yığdı, taladı, lazım olan materialları ötürdü, indi isə zamanı gəldi. Milyardları ilə birlikdə Azərbaycanı tərk edəcək. Gedib Rusiyada rahat yaşayacaq, Dubayda gedib yenə də poz verəcək. Azərbaycan xalqı isə ona baxaraq heyfslənəcək. Bəli, ayıq olun, bu İlham Əliyev diktatorundan sizə prezident olmaz. Ondan olsa, nə bilim, kanalizasiya təmizləyən olar. Əgər kimsə öz kanalizasiyasını ona həvalə eləsə.